Birləşmə və hissələrdə döyüşə hazır olmanın qəfil yoxlanılması planına əsasən Əlahiddə Ümumqoşun Ordunun Mərkəzi Qərargahı tərəfindən bölmələr yoxlanılır. Yeni Avaz.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyinin məlumatında bildirilib. Xəbərə görə növbəti dəfə tank bölmələrindən biri qəfil yoxlanılıb. Yoxlanılan tank bölməsi həyəcan siqnalı ilə qaldırılaraq təyinat rayonuna çıxarılıb. Səhra döyüşü idarə etmə məntəqəsində müdafiə və hücum əməliyyatları planlaşdırılıb, müxtəlif fəaliyyətlər üzrə hesabatlar aparılıb və bölmənin tapşırıqları dəqiqləşdirilib. Tank bölməsinin uzaq məsafələrə yüksək templə hücum etmə imkanlarının qiymətləndirildiyi qəfil yoxlamada hücum edən bölmələrin dəstəklənməsi, düşmənin atəş nöqtələrinin məhv edilməsi və müdafiə sisteminin yarılması tapşırıqları icra edilib. Yoxlama zamanı əsas diqqət hədəfləri dəqiqliklə məhv etmək, düşmən piyadalarının əhvalını çökdürmək və düşmənin atəş zərbələrindən qorunmaq vərdişlərinin təkmilləşdirilməsinə yönəldilib. Plana uyğun olaraq digər bölmələrdə də döyüşə hazır olmanın qəfil yoxlanılması davam etdiriləcək.